Rəhman və Rəhim olan Allahın adı ilə. Əziz dostlar, məndən soruşulan bir suala qısa və konkret cavab vermək istəyirəm. Çünki hər dəfə bu suallar soruşulduqca mən hazırladığım bir yazıdan sitat gətirəcəyimi, onu kitablaşdıracağımı dedikcə bəzilərdə tələskənlik göstərir ki, bəs bunun konkret olaraq biz cavabını bilmək istəyirik. Bunlardan biri İsa Peyğəmbərin təkrar yeryüzündən gəlmə məsələsidir. Digər də Mehdi Aleyhisselamın onunla birlikdə gəlib ona namaz qıldırması iddiasıdır. Əslində, belə bir anlayış var. İsa Peyğəmbər əgər yeryüzünə gələcəksə, hansı ünvanla gələcək? Yəni, İsa Peyğəmbər bir peyğəmbərdir. İsa Peyğəmbər təkrar gələcəksə, o zaman Quran-ı Kərimdəki Əhzab surəsinin 40-cı ayəsinə zid olmuş olur. Ayədə sonuncu peyğəmbəri Muhammed Aleyhisselamın peyğəmbərlərinin sonuncusu olduğunu bildirir. Təbii ki, orada əslində nəbi və rəsullarla bağlı olan bir söhbətdir. Yəni, nəbilərin sonuncusu olduğunu bildirir. Qısa olaraq nəbi və rəsul məsələsinə də aydınlıq gətirərəm indi. Oradakı məsələ isə İsa peyğəmbər əgər peyğəmbər kimi gələcəksə, o zaman həmin o Quran ayəsinə ziddir. Əgər peyğəmbər kimi gəlməyəcəksə, o zaman başqa bir sual ortaya çıxır. Həqiqətənmi bir insana peyğəmbərlik veriləndən sonra, bir insana nəbilik veriləndən sonra Allah tərəfindən həmin insanın nəbiliyi geri alınır? Yəni belə bir misal varmı? Çünki İsa peyğəmbərin konkret olaraq gəlmə məsələsi doğru bir şey deyil. Quran ayələrlə bunların hamısını mən yazdığım İnşallah İslamda Yoxdur kitabının birinci cildini artıq bitirmək üzrəyəm. İkinci cildində də oradakı mövzulardan biri də İsa Peyğəmbərin təkrar gəlmə məsələsidir. Onu oraya əlavə eləmişəm. Və mehdilik məsələsidir. Və mehdi məsələsidir. Orada konkret olaraq bir şey dəqiqləşdirək. Əgər bu günlərim deyək ki, mehdi adlı bir şəxs gəlsə, təsəvvür eləyin, namazı əl açıq qılsa, əli bağlı qılanlar ona tabi olacaqmı? Yaxud da mehdi adlandırılan şəxs gəlsə, və namazı əli bağlı qılsa, əl açıq qılanlar ona tabi olacaqmı? Və yaxud da gəlib nəyi dəyişəcək? Yəni, Quran-ı Kərimdə İsra surəsində konkret olaraq Muhammed Aleyhisselama heç bir möcüzənin verilmədiyi bildirildiyi halda, möcüzə göndərilməkdən vazgeçildiyini qeyd edildiyi halda, heç bir möcüzə verilmədiyi halda bu günlərim həmin o adlarını çəkdiyimiz şəxslər gəlib hansı möcüzə göstərəcəklər? 3 ilə, 7 ilə və yaxud da 9 ilə müxtəlif rəqəmlər var. Gəlib nəyi dəyişəcəklər? Yəni 1000 ildən 50 il az yaşayan Nuh əleyhissalamın dəyişmədiyini mi dəyişəcəklər? Muhammed əleyhissalamın 63 illik ömrünün 23 il ərzində dəyişə bilmədiyini mi dəyişəcəklər? Yəni bunlar onlardan daha mı üstün olacaq? Yəni, ona görə belə bir şeylər absurd məsələlərdir, doğru bir yanaşma deyil. Bosniya prezidentinin maraqlı, gözəl bir sözü vardı. Deyirdi ki, biz təmbəlliyimizin adını Mehdi qoymuşuq. Yəni, sanki mənim gücüm çatmır, mən heç bir şey eləmirəm. Gör, atam gəlib səni neynəyəcək. Gör, Mehdi gəlib səni neynəyəcək. Yəni, bu uşaqların bəhanəsi var. Döyülən uşaq həmişə deyir, qoy, atam gəlsin, indi mən göstərərim sizə. Yəni, bu da onun kimi bir məsələdir. Ona görə belə məsələlərdə həqiqətən daha realist düşünmək lazımdır. Çünki din real bir dindir. Həqiqətləri əks etdirir. Nağıllar danışmır. Çünki nağıllar danışdığını iddia edən Quran ayəsində bildirdiyi kimi, müşriklər deyirdilər ki, Muhammed Aleyhisselama ki, sən əvvəlkilərin masallarını, nağıllarını danışırsan deyə. Çox sağ olun.